Bugün səhər saatlarında Bakıda tırla 551 sayılı marşrut avtobusunun toqquşması nəticəsində xəsarət alan 10 nəfər təcili tibbi yardım maşını ilə xəstəxanaya çatdırılıb. Səhiyyə Nazirliyindən bildirilib ki, onlardan 6-sı kişi, 4-ü qadındır. Qurumdan qeyd olunur ki, bir saylı kliniki tibbi mərkəzə gətirilən yaralılardan 4 nəfərinə ilkin tibbi yardım göstərilərək evə buraxılıb. Digər yaralılardan 3-ü neyrocərrahiyyə, 2-si travmatologiya, 1-i isə reanimasiya şöbəsinə yerləşdirilib. Onların vəziyyətləri orta sabitdir. Dövlət Avtomobil Nəqliyyatı Xidməti hadisə ilə bağlı açıqlama yayıb. Qurumun mətbuat katibi Nuridə Allahyarova bildirib ki, qəza nəticəsində 4 nəfər xəsarət alıb, onlardan biri hamilə qadındır. Agentlik rəsmisi qəzanın baş verməsinə səbəb avtobusun əyləc sistemində yaranan problemin olduğunu bildirib. Nuridə Allahyarova onu da əlavə edib ki, 551 saylı marşrut avtobusu avtovağzal metro stansiyası yaxınlığından Atyalı qəsəbəsi istiqamətində fəaliyyət göstərir. Daşıyıcısı fiziki şəxs Nəcəfov Kənan Sabiroğludur. Son 6 ayda həmin avtobusların texniki vəziyyəti ilə bağlı daşıyıcıya bir neçə dəfə xəbərdarlıq edilib.